Qafan istiqamətində yeni sərhəd xəttinin çəkilməsi üçün qazıntı işləri aparılır. Ermənistan Müdafiə Nazirliyi ərazidəki erməni əskərlərinin geri çəkilməsi barədə əmr verib. Qeyd edək ki, Ermənistanın Görüs rayonunda, Azərbaycanın Zəngilan rayonu ilə həmsərhəd kəndlərində hakim yüksəkliklərdə ermənilərin illər əvvəl inşa etdikləri postlar və istehkamlar artıq sökülüb. Ermənistan silahlı qüvvələrinin iri çaplı pulemyotları, mina atanları və artilleriya qurğuları həmin mövqelərdən çıxarılıb. Görüs-Qafan yolunun Zəngilan rayonu ərazisindən keçən və son 28 ildə ermənilərin nəzarətində olan hissəsi azad olunub.